Martın 1-də qocaman ziyaлы Respublikanın əməkdar jurnalisti Hidayət Əkbəroğlu Zeynalov vəfat edib. Bu barədə bir qəza mətbuat şurasından məlumat verilib. Hidayət Zeynalov 1926-cı ildə Qazaxda doğulub. Bakıda fars dili və ədəbiyyatı fakültəsini bitirib. Ömrünün 40 ildən çoxunu Komunist qəzetində çalışıb. Burada Statdan qanları müxbirlikdən şöbə müdiri vəzifəsinə qədər yüksəlib. Hidayət Zeynalov gözəl təbiət, oçerikləri ilə tanınmış parlaq sima idi. Jurnalistikaya yaradıcı yanaşması, işlə yanaşı onun özünün təşkilatçılığı ilə də seçilib. O cəmiyyəti düşündürən məsələlərə, problemlərə hər zaman həssas yanaşıb. İdada Zeynalov Hançının gənc jurnalistlərin peşəbəcarıqlarına, yeyəlmələrinə də özünün layiqli tövsiyəsini verib. Səmimiliyi, qarqəkçiliyi, dostcanlığı ilə seçilmiş qocaman jurnalist mənalı ömür yolu ilə ürəkləri fəth etmiş zirvədədir. Onun əziz xatirəsi daim yaddaşlarda qalacaq.